Salam əzizlərim, mən bu videonu paylaşmağı da özümə vacib bilirəm paylaşmağı və əsəbindən paylaşıram. O da ona görə ki, bəzi insanların kommentariyası məni çox narahat edir. Onlar bildi-bilmədi kommentariya yazırlar və mən bəzilərinə gedib cavab da yazmışam, bəziləri üzr xalqı deyil, amma bəzilərinin hələ də narahatımız qalıb. Belə bilirsiniz necədir, belə götürəndə başqa adam olsa deyərdi ki, kişiyə məcəb eləmişəm, yaxşı eləmişəm. Amma mən də o, yəni istəyirəm cəmada izahını verim ki, elə deyil də, yəni ki, istəyirəm məni anlayasın ki, mən elə şey eləməmişəm. Yəni bu şey necə baş verib? İzahını verirəm, bir də axıra qədər qulaq asın. Mənə SMS gəlir. Meyhanə gözəl sənətdir, türksə. Yazıram, çox sağ olun. Yazır ki, biz karantinlə bağlı gəlmişik Azərbaycana, rəfiqəmlə qalmışıq Azərbaycanda, bir Azərbaycan kişisi yoxdur ki, biz aparıb gəzdirsin. Yəni bu şeydir. Və arxasıca bu şəkillər atır, baxın. Yəni bu sözün arxası izatır, heç deməliyim, mən buyam.